Tovuzda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Çeşməli kəndində qeydə alınıb. Kənd sakini 1983-cü il təvəllüdlü İsayev Ədalət Fərmanoğlu idarə etdiyi Niva markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı sürücü ağır xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstənin vəziyyəti ağır olduğundan onu Bakıda yerləşən xəstəxanalardan birinə aparıblar. Faktla bağlı araşdırma aparılır.